Sən xəbərdar olduğunsun hər gün ahımla mənim, var ümidim ki, keçərsən hər gün ahımla mənim. Məhsin qiraəti Allah salamı təhsin, onun xatirələrində o deyib, deyir ki, bir gün atamdan soruşdum ki, əmim gilin evi yaxşıdır, yoxsa bizim ev uşağım da, həmişə, uşaqlar həmişə müqayisə eləyərlər, əmim gilin evi yaxşıdır, bizim ev. Deyir, atam mənə dedi ki, valla o ev yaxşıdır ki, o evdə Allah zikr olunur. O evdə həsrətlə əzanın səsini gözləyərlər ki, namaza başlasınlar. Həsrətlə. O ev yaxşıdır ki, o evdə can deyib can eşidərlər. O evdə mehribancılıq ola. Evin deyir, 4 sütunu olar. Evin adətən 4 sütunu olur da. O deyir, 4 dənə sütun bundan ibarətdir. Birinci deyir, fədakarlıqdır. Fədakarlıq bir sünədir. İnsan yeri bir-biri üçün keçsin də səhvsiz insan yoxdur ki. Hələ kimin səhvi oldu kəsə yataq. Ən birinci ülfətin, ünsiyyətin birinci şərti odur ki, insan yeri bir-biri üçün keçsin. Nə qədər böyük problemləri keçsə, o qədər böyük adamdır, o qədər ülfət, münasibət yaxşı olur. Birinci deyir, fədakarlıqdır. İkinci deyir, anlayışdır. Yəni, bir-birlərini qarşılıqlı anlasınlar. Üçüncü, diqqətdir bir-birlərinə qarşı, diqqət olsun. Dördüncü, sütun nəzakətdir. Nəzakətlə davransınlar. Bu evin 4 sütunu varsa, o ev möhkəm evdir. Bu ev ən gözəli evdir. Və ən nəhayəti o ev ən gözəl evdir ki, o evdə nə olsun? Allah olsun. Uşaq gör, haradan başlamışdı ya, əmim gilin evi yaxşıdır, bizim ev uşaq öz ağlı ilə götürür də, onlarda neçə otaq var, onlarda filan var, filan var. Bu onun fikrini görürsünüz, hara yönəldir? Bu onu hidayət eləmək budur ya. Birbaşa haradan onu hidayət elədi? Təfəkküründən, onun təfəkkürünü düzəltdi. Ona başa saldı ki, ən gözəl ev o evdir ki, orada çox dəhşətli bir söz deyir. Siz təsəvvür eləyirsiniz, həsrətlə əzanın səsi gözlənir ki, hazırlaşırlar ki, indi əzan veriləcək, namaz qılınacaq. Bu səadət məgər hər evə qismət olur? Təbii ki, olmur. Bir ən gözəl ev o evdir. Bir insan ki, ömrünü ev tikməyə həsr eləyir, o insan başa düşsün ki, son evin sənin qəbirdir. O adam ki, bir ömür həyatını həsr eləyir qiyiminə. Qiyiminə, bunun ütüsü yerində olmalıdır, bu nə bilim, filan firmandır, yox, bunu qiymərəm, bu qiydirmədir, onu qiyməliyəm. Adam oraya həyatını həsr eləyib ki, ancaq qiyiminə. O başa düşməlidir ki, son qiyimin kəfəndir sənə. Son qiymin kəfən, Allah rəhmət olsun seyidizmə deyir, qiymiyə hər kimsə ki, meydan-ı məhəbbətdə kəfən, qiymiyə kimsə ki, meydan-ı məhəbbətdə kəfən, onu məşuq-ı əzəl məhşərə üryan aparır. Füzulə deyir, tacının rəxtin giyib tutdum fəna mülküm vətən, əhl-i təcridəm qəbul etməm qəbavu pirəxən. Yəni, bu qiyim ki var, o çaki qiriban deyirlərə, ariflərə, çaki qiriban yaxanın yırtılması, yaxanı cırıb çıxartmaq, o ölüxanada meydi gətirəndə düymələrini akurat açmırlar, onu cırıb çıxartırlar. Ya eynindən cırırlar, müstəhəbdir də, ya da ki, qeyçinə, bıçaqla kəsirlər ki, yırtdı, bu dünya libasını yırtdı, canı qutardı, çıxdı. O mənada. İnsan diriykən bundan yırtılıb çıxmalıdır. Mən demirəm, ey cəmaatin dəncir yarpağına gəsir, öbət ondan getmir. Söz o cünnə yozulmasın. Yəni, insan həyatını buna neynəməsin, bağlamasın. O adam ki, qiyim üçün yaşayır, o bilsin ki, son qiyimi kəfəndir bunun. Gözəl qiyim gözəldir, imandandır, təmiz qiyinmək, gözəl qiyinmək. İmam Həsən əleyhissalam o qədər qiyiminə fikir verən idi. Sual verirlər ki, bəs mömin üçün dünya deyir, baba onu deyib zindandır. Deyir, bəli. Sən niyə belə gözəl giyinirsən? Deyir, belə zindandır, biz belə giyinirik, gör orada neyini deyir.
Söhbət gözəl giyinməyə yaxşı şeydir, ha? Söhbət ona bağlanmaqdan gedir. Məsələ odur. Həyatı buna əsr eləyirsən, he? Məsələ budur. Ki, o insan düşünməlidir ki, son giyimin kəfən. Bir insan həyatını bağlayıb maşına, maşın üçün yaşayır. Uşaqlarından çox istəyir maşını. Maşının məhəbbəti düşüb qəlbinə, böyük kişilərdən biri nə deyib? Bir ürəkdə ki, deyir, maşının məhəbbəti varsa, o ürək deyir, o qarajdır, deyir. Ürəyinə düşüb, onu başa düşmür ki, bunun son maşını tabutdur. Bunu anlamır. Bu insan bilmir bunu.